Türkiyədə ikisi İranlı agent olmaqla 8 nəfər saxlanılıb. İrandan gələn agentlər Vanda yaşayan keçmiş İranlı əsgəri qaçırmağı planlaşdırıb. Əsgərin İrana qaçırılması üçün 30 min dollar büdcə ayrılıb. Bu büdcə ilə agentlər Türklərin iştirakı ilə dəstə qurublar. Agentlərin təlimatları ilə hərəkət edən dəstə üzvlərindən keçmiş İranlı hərbiçinin və onun həyat yoldaşının İrana qaçırılması tələb olunub. Dəstə üzvlərinə xəbərdarlıq edilib ki, təlimata uyğun hərəkət etməsələr onların İranda yaşayan ailələrinə zərər veriləcək. Ötən ay Türk kəşfiyyatı və polisi keçmiş hərbiçini qaçırtmaq üçün onun evinə soxulmağa hazırlaşan dəstə üzvlərini həbs edib. Əməliyyatın detalları isə indi açıqlanıb.